Salamlar olsun bütün dünya azərbaycanlılarına. O cümlədən də məni sevənlərə də, sevmeyənlərə də. Sevmeyənlərə də Allah təala aql versin, ağıllı olsunlar, ölkəmizi, dövlətimizi və prezidentimizi sevsinlər. Mənim əzizlərim, mən bir-iki gün öncə baxırdım, izləyirəm, görüm bu müxalifət növlü olanlar, onlar fikirlərini nə deyəcəklər, bir kişi addım atacaqlarmı ya yox? fikir verim. Mən nə Bubadi Badoğlu, nə Cəmil Həsənli, nə digəri, istərsə Avropanın ha harasında olsun, istərsə Amerikada olsun. Bunlar Haçan, Haçan Erməni səfirin qabağına bir dəfə cəmaatı yığıb qabağa düşüb gediblər. Bu bunu mənə deysinlər, ay mənim əzizlərim. Siz deyirsiz O bəzən o 20 matlıq arvadlar var. Çıxıblar orada danışırlar ki, ha hə, belə bir professor nəm azarlı. Ay hə, onun Azərbaycanına nə xeyri olur? Onun işlədiyi ki, İngiltərədə universitetdə duxu var. Orda bir dənə Ermənin əleyhinə bir dənə söz danışsın. Gör onun arasını necə uzaqladır də Ermənlər. Amma o bizim əleyhimizə işləyib orada. Nə əyli bizim əleyhimizə. Haçan Quba Dibad oğlu ya qızı ya özü ya oğlu Bir dəfə Ermənistan səfirin qabağına gedibmi? Çıxıb onların qabağına, ya o bəzən uğraş bloqerlər var, şərəfsizliyi uğraşdı gələn video İskəndərli kimi uğraş, pedaraz Məhəmməd Mirzəli ediblərmi? Ya Orduxan uğraş. O yığırsan 5 nəfər, 3 nəfər Orduxan uğraş. Yığıdın də Erməni səfirin qabağına. Nə yığmırsan? Çünki siz Ermənləri sünişdiriyorsunuz. Siz Ermən üçün ora gedibsiz, Ermənlərə dayaq olmaqdan səre. Mənim əzizlərim, mən tarix hər şey bilirəm. Yazıdan çıxartmıyor. Heydər Əliyev rəhmətli ümilli liderimiz o sağlamlığında hansı ki dedi biz dövləti elə dövlət qurmalıyuq ki heç bir ölkə, heç bir böyük ölkə bizə təzyiq edə bilməsin. Elə qurmalıyuq bu müstəqilliyi ölkəni. Elə bir siyasət qurmalı oq. Bəli. Heydər Əliyevin dediyini janab prezidentin Allah köməyi olsun İlham Əliyevin və oğlu İlham Əliyev onun dediyini də etdi. Buyur Heydər Əliyevin dediyinə bir qulaq asım və mən sonra mən davam edim. Bizim öy məsuliyyətimiz var. Biz müstəqil Azərbaycan dövləti yaradırıq. Və bunu belə yaratmalıyıq ki bu daim yaşasın. Bunu heç bir qüvvə heç vaxt heç bir yana əyə bilməsin. Heç bir böyük dövlət gəlib bizim Azərbaycan xalqının bu milli azadlığını, bu müstəqilliyini aramızdan ala bilməsin. Bunun içində baxdınızmı? Gördünüzmü? Bəli, həmen o dövləti elə bir siyasət da qurdu ki, eş bir ölkə BMT-ni gördünüz də? Bəli, dünya axdı, xeyir yoxdur. Çünki o təməli fundamenti Heydər Əliyev qoyub və onun ardında davam edən bizim cənab prezident İlham Əliyevdir. İlham Əliyev Azərbaycanın milli qəhramanıdır. Əvəz edilməz qəhramanıdır o. Tarix yazan prezidentdir. Gör nələr elədi? Heç bir prezident, heç bir ölkə başçısı onun etdiyini edə bilməzdi. O etdi. Bəli, gələcəkdə də lazım olsa, Heydər Əliyevin qanı ya İlham Əliyevin qanı hansı adamın damarında axırsa, o edə bilər. Çünki o qanlıdan gəlir. Allah bizim üm liderimiz mərhum Heydər Əliyevi qanı qanı rəhmət eləsin ki, belə bir oğlu Azərbaycana bəxş elədi və Azərbaycanın da başını uca elədi. Torpaq verənlər, torpaq satanlar albetdə İlham Əliyev sizi sevməzsiz. Albetdə siz. siz dövləti sevməzsiz. Bəli, yerlərdə də cənab prezidentin kadrlarına hücum edirlər. Mən media şücağım belə elirəm. Rəşad Şahbazov kimdir? Sən, Sən harda, hər də jurnalistlik fakültəni qtarıbsan. Sən hər də hərbi xidmətdə olmayan Vətənə xidmət eləməyən şahsın vətənpərvərlikdən nə danışmağı? Özünü öldürür ki, xəstəliklə ilələsin. Gör buna vətənim oğul var. Xəstə idi deyə xeyr məni hərbiya gedirəm. Elə götür mənim oğlumu. Mənim oğlum öz zərçəsi ilə verib gedib askəri. Çünki gedim, ged hərbiya xidmət etməlidir. Və sənin atın sənə niyə demir? Sənin amın sənə niyə demir? Sən durub ancaq burada icra başçılarının və on işçilərin nətərdələr ki ə, tənqid etmə, yox təqdir edirsənsə onlara qarşı nələr lazımdır? Gəz 240 minlə yuxarı əhali var. Narasıdılar? Ay 10 nəfər, 15 nəfər, mən onları yavaş-yavaş saymışam. Həmin adamlar prezident seçisində heç prezidentə səs verməyiblər. Albet onlar sən də komandondalar. Kim sənin dəvə gəlir, olar prezident seçisinə cənab prezident İlham Əliyevə səs verməyib. Nə də bizim prezidenti sevənlər deyirlər olar. Yalanan uydurmasala hə cana bir cana bir Hasan Əli Kərimli gələr siz onun dediyinə şikayət eləyirsiz. Sizin şikayətiniz də həderədir. Siz yalanan öyrədilmiş adamlarsınız. Cəlləbad rayon icra şöbətinun başçısı nə məsəlinin icra komitunun başçısına, Lənkəranın, Lənkəranın prokuroruna, prokuror istəmir, Camran Əliyevə sataşır. Baş prokuror belə, həsa kimsən baş prokurora göstəriş verəsən ha? Hə? Əvəz Zeynaliy ilə Elin Şükurov, sən kuriyerisən. Bəli. Özə de sən Respublika'dan qaçmaq istəsən, Avropalılar Orduxan deyib ki, Nəmaydən çıx gəl. Sənə deyib. Bəli. İndi ondan da başqa. Sən durub Cənab prezident Rəfi Cəlilova bizim rayona təsdiq elib, təhkim elib göndərib ki, həmen dördənd bizim Cəlləbəd rayonunda rüşvət sıfıra getdi. Kimsə bir də nə iki də nərüşən eləyəcəysə özü cavabını alacaq. Onun Rafiq Cəlilov nə rüşvət alır, nə rüşvət verir. Nə də rüşvət o söhbət bağlıdır. Komandası edir elədi. düşüb xuda verdiurlar. A e, xuda verdiurlar, cəllab addı. İşləməməlidir. Lap gözəl işləyirlər. Rafiq Cəlilov komandası bitüb rayon icra komandbaşısı cənab prezidentin bütün dediklərini həyata keçirir. Səs onun müavinləri lazım olsun, istər ə qəlib xuda verdi. Nə düşünsən? Qəlib xuda verdi. Sovetdə bir oğlandı. Mən keçən səhər dedim. Onun atası məndən salamölk olub, dostluğumuz olub. Ümmlədirin ən bir növləri dəstəksiz olub adam. Siz nə danışırsınız? Sənin atan nə elib? Azərbaycançon. Sən onu belə -bə, kim istəməlidir? Yerimizi qoşdası. Rahir Canlovu prezident təyin elib. Prezidentə məsələyə baxır-görər, çə sən, kimsən sənin sözün? Cənab prezident, bunlar bilirsən nə oyun çıxarddılar? Bunlar 1988-ci illərin, 19 illərin oyunlarını çıxarddılar. Yəni o va düşürsünlər birinci katiblərin üstünə, indi də düşüblər ki, icra başçılarını da dəleyək bu cənab prezidentə qarşı bu cəmiəti qaldırmaq üçün. Bunların fikri başqadır. Biz Gəllə baxdıqlar, istər masallı olsun, sər lənkalan, canı uzanasan, bütün rayonlar isə belası var. Biz cənab prezidentə sadiq olanlaruq. Kimsə bizi qaydıra bilməz. Rəisə Şahbazov kimi adamlar cavabın alacaq qanun çərçivəsində. Sən hələ nə tərdələ atı çap, darıxma. Atı çapkinə. Sənin etdiklərini kim səni, tək, səni tənqid edir? O zaman mən hücum edirəm. Niyə? Sən tənqid edəndə, yox, laq təqdir edəndə yaxşıdır. Səni tənqid edəndə hə? mən Mətbuat şurasına burdan üzü tutdururam. Ara baxırsız siz. Siz hər dən buraxırsız Belənçi adamları inqibator cəssi kimi cəmiatı girinc elirlər. Aranı vurlar, rayonu qarışdırmaqla məşğuldurlar. Digər rayonlarda. Yox, gedir burdan. Lənkəran polisinə bu Nömrə verən yerə. Sən gedib ora irad tutursan, Kamran Məmmədovdur, kimdir onu deyirsən. Yani, mən özüm 3 gün bundan qabaq, Ağa, həftənin 5-ci günü orada olmuşam. Nətər oldu orada? Heç nə. Bir dənə rüşvət söhbəti yoxdur. Necəsən o, binavar rəisinin adına və onan polislərin adına sən yalan belə danışırsan. Çünki sən gedibsən, sənin işin alınmır. Rüşvət təklif edirsən, onlar da almırlar. Rüşvətsiz və də qanun pozulanda imkan verməyəcələr. Alınmır. Şəbən ona görə düşüb Lənçərən rayon prokuroru lən Lənçərən prokuroru da mən tanıyıram. Bizim Cəllavad ona keçmiş prokururdu və Cəllavadın da prokuroru məsalın da super işçilər. Kimdir? Qan səfə yol ver cinayət törədə görəniz məsulət cəbib olarsan. Sən darıxma görən. Sənin haqqında tədbir görüləcək. Sən hələ ged hərbi də xidmət elə sonra gəl bizdən danışan. Mənim əzizlərim Avropada şərəfsizlər uğraşdı. Hansı ki bizim BMt-də Azərbaycanın misilsiz bu qələbəsini başqa yorumlara yolurlar. Şəxsən burdan deyirəm Osman Sevinc Osmanqızı, ə çoppay oğlun qızı. Mən sənə deyəcəm sənin atın Təsədovdan o vertolyotda olub. Sənin atın 1 nömrəli eserinin burda keşfətçi olub, başçısı olub. Polianski, sənin atın da Polianskinin şəxsən kuryer olub. Mən onu görmüşəm, çıxışlarımda da var. Necədir? Sən özün də bilirsən də Sevinç qız Osman qızı, Sevinç xanım. Sənə xanım demə yox, sənin nömrən var 69. Sən 69-la. Hə, beyim, nə nəyə lazım idi? Qranisi orada laçında bağlama, laçında sərhədi bağlama. Laçında sərhəd bağlanmır. Laçında ermənlər gedir də, gəlir də. Sən kimsənsən, sən suq qasan ermənlərin Sən çünki orada da Ermənnin oynasısan. Yadına çıxartma. Xanlar rayonuna keçmiş, Xanlar rayonundan getmiş Erməniylə. Özdə gül dükanları var. Sən evlisən, bilmirəm. Sənin nəzirin bəziyir o hamısın. Mənim əzizlərim, mən burdan yenə bütün hamını diqqətli olma çağıram. Rəşad Şabazov kimi adamların, az çünqlauzun Rəşad Şabazovla təmasda olan adamlar bunu bilin. Mən də sizi araşdırıram. Siz Halçan dada İlheyder Əliyevə, İlham Əliyevə səs veribsən onu qoymaram qabağıma. Siz protegedan adamlar olursunuz. 240 minlə yuxarı cəllabatlar var. Onun 50-si, 100-ü, 150-si siz qalan 240 min, 239 minə nə deyə bilirsən, cavab verə bilirsən? Cəmaat öz rəhbərini sevir. Allah Cənab prezidentin də canını salamat ələsin. Şərsən bizə rayon icra hakimətinin başçısını, bu gözəl insanı, bu gözəl ziyanlı bizə təqdir təhkim elədiyinə görə cənab prezident, biz sənə özümü çatdırmıram. Mən sizi ən çox sevən adam, bir qardaşınız kimi, bir dostunuz kimi deyirəm ki, hamısı bunlar yalandır. Hamısı başqa adamların oyunudur. Rəşad Şahbazov görünə deyir, mənə prezident aparatına zəng vururlar ki, sən sən işində ol, sənə heç kəs səsinə demə. Rəşad Şahbazov mən burdan sənə deyirəm O Prezident aparatına sənə kim zəng vurubsa, təşəkkürünü bildirdisə, o şərəsiz adamdır. O biqriyat adamdır. O prezidentə ən bir nömrəli xəyanət edən adamdır. Çünki prezident aparatında bir dənə bir şey çıxan kimi Avropaların əlindədir. Qabil Məmmədovda, Məhəmməd Mirzəli də, Vəlidə Üz İskəndərlə, Orduxanda. Deməli o prezident aparatında da var. Bəli, mən bunu dəyək bilirəm, çoxda vaxt gələcək. Mən görüşəcəm cənab prezidentlə və bütün onları hamısını cənab prezidentin ağzının içinə qoyacağam. Kimlər maskalanmış şəkildə cənab prezidentə xəyanət eləyir. Prezident aparatında da var. Amma sən bizim rayonun digər tanınmış, hörmətli yoldaşların adını çəkmədə, sən çox böyük səhv eləyirsən, bax şüda divara vursan. Diqqətçiliklə çox sağ olun, mənim əzizlərim. Mən burdan bütün Azərbaycan xalqını, cəlanları Şəhər yaşlıları isə orta yaşlılar sizi mən cənab prezident İlham Əliyevin və vicizo prezident Mehrvan xanımın ətrafında birləşməyə çağırıram. Öpürəm sizi. Mənim bütün Azərbaycan, dünya azərbaycanlıları İlhamla da irəli çağırış edirəm.